Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bildiyiniz kimi, xəstəliklərdən qorunmaq üçün sağlam qidalanmaq önəmli şərtlərdən biridir. Orqanizmə faydalı olan qidalardan biri də kələmdir. Əziz dinləyicilər, xərçəngin bir çox növünə qarşı faydası olan kələmin müalicəvi xüsusiyyətlərini mən bu videoda sizlər üçün sadalayacam. Odur ki, videonu axıra qədər dinləməyi, bəyənməyi və paylaşmağı unutmayın. Tox tutma və toksinləri saxlama xüsusiyyətləri kələmin pəhriz siyahlarında yer almasını təmin edir. 100 qramında 25 kalori olan kələm, salat, zeytun yağlı tərəvəz xörəyi və şorba olaraq yeyilir. Xüsusilə kələm şorbası yemək həm maye azalmasını təmin edir, həm də tox tutur. Qış aylarında kələmi süfrələrdən əskik etməmək lazımdır. Tərkibində C, B və Y vitaminlərindən əlavə dəmir, potasium və maqneziyum mineralları da olan kələm toksik maddələrin orqanizmdən atılmasına kömək edir. Antioksidant xüsusiyyətləri ilə bir çox xəstəliklərdən qoruyur. Çiy istifadəsi bağırsaqlara faydalıdır. Zəngin lif qaynağı olan kələmin mədə və bağırsaq xəstəliklərinə qarşı qoruyucu özəlliyi var. Bağırsaqların sağlıqlı işləməsini təmin edir, qəbizliyin qarşısını alır, toksinlərdən təmizləyir. Çiy olaraq salatını hazırlayıb yemək ya da suyunu içmək sidik qovucu, toksin təmizləyici təsir edir. Həftədə 2 gün yarpaqlarını isti suda qaynadaraq suyunu içmək toksin atmağa kömək edir. Güclü C vitamini qaynağı olan kələmin bu xüsusiyyətini itirməməsi üçün çox uzun müddət bişirməmək və təzə olaraq yemək lazımdır. Axşam yeməyini xəfif keçirmək istəyənlər kələm salatını pəhriz menyusuna rahatlıqla sala bilərlər. Nazik doğranmış kiçik bir kələmin içinə 2 orta boy kök rəndələyin. 2 diş sarımsaq, cəfəri və şüyüdlə 2 stəkan qatıq əlavə edərək ləzzətli bir salat əldə etmiş olarsınız. Kələmin tərkibində olan kükürt immunitet sistemini gücləndirir, xəstəliklərə qarşı qoruyur, sağalma zamanını sürətləndirir, qastritə qarşı qoruyaraq həzmi asanlaşdırır. Kələm kükürt tərkibi sayəsində ekzema, sədəf kimi dəri xəstəliklərində sağalma müddətinə fayda verir. Bədəndə yığılan zəhərli toksinlərin bayra atılmasını təmin edərək dərinin gözəlləşməsinə dəstək olur. Güclü antioksidant xüsusiyyəti sayəsində qış xəstəliklərindən xərçəngə qədər bir çox xəstəliyə faydası olan kələm, qaraciyər yağlanması və piylənmənin də qarşısını alır. Bədəni toksinlərdən təmizləyərək bağırsaq, mədə və ağciyər xərçənginə qarşı qoruyur. Son illərdə aparılan araşdırmalar prostat xərçənginə qarşı qoruyuculuğunu ortaya qoyur. Kələmin həftədə 2 gün yeyilməsi məsləhət görülür. Potasium tərkibi sayəsində yüksək qan təzyiqinə qarşı da təsirli olan kələm, ürək damarlarının tıxanmasını əngəlləyərək ürək xəstəliklərinin qarşısını alır. Tərkibindəki mineralları itirməməsi üçün bişirmə suyunun tökülməməsi, şorba olaraq ya da suyunu içərək istehlak edilməsi məsləhət görülür. Sidik qovucu xüsusiyyəti sayəsində bədəndə toksinlərin atılmasını təmin edən kələm, sellulitlərin azalmasına kömək edir. Qadınların menstruasiya dönəmləri dəki hormonal qaynaqlı şişkinliklərdə də kələm suyu ya da şorbasının istifadəsi şişkinliyin atılmasına fayda verir. Bu dönəmin daha rahat keçməsinə şərait yaradır. Kalsium, potasium və maqneziyum mineralları ilə zəngin olan kələm sümük və əzələni gücləndirir. 30 yaşına qədər sümüklərdə yığılan kalsium irəliləyən yaşlarda sümük əriməsi riskini azaldır. Yaşlılıq dönəmində də daha möhkəm sümüklərə sahib olmanı təmin edir. Kələm qan durulaşdırıcı dərmanlardan istifadə edənlər tərəfindən ehtiyatla istifadə edilməlidir. Kələmin tərkibindəki bəzi maddələr qalxana bənzər vəzlərin fəaliyyətini ləngidir. Bu səbəbdən bəzi insanlar tərəfindən çox istifadə edilməməlidir. Əziz dinləyicilər, sağlam qidalanın ki, sağlam olasınız.